2020-ci ildə Azərbaycan Ermənistan dövlətinə, ümumi erməni diasporuna, bütün bəlaların başında duran erməni kilsəsinə və onların havadarlarına ağır zərbə vurdu. Hələ ötən ilin əvvəlində Prezident Ermənistanın müharibəyə hazırlaşdığını, Azərbaycanın işğal edilmiş torpaqlarında müntəzəm olaraq hərbi təlimlər keçirdiyini, bizim mövqelerimizə qarşı hücum təşkil etdiyini dəfələrlə dünya ictimaiyyətinin diqqətinə çatdırıb. Amma beynəlxalq təşkilatlar Ermənistana qarşı hər hansı bir tədbir görməyiblər. Baxmayaraq ki, müxtəlif ölkələrin, ələ xüsus ATƏT-in həmsəd ölkələrinin kəşfiyyat orqanları məlumatlı idilər ki, müharibə başlaya bilər. Onlar çox gözəl bilirdilər və təsadüfi deyir ki, həmin ölkələrin səfirləri də Bakıda və İrəvanda öz vətəndaşlarını Qarabağ istiqamətinə, Azərbaycan və Ermənistan sərhədləri istiqamətinə səfər etməməyi də məsləhət bildirirdi. Onlar çox gözəl bilirdilər, görürdülər ki, Tovuz əməliyyatları, Tovuz təxribatı Ermənistan tərəfində artıq müharibənin başlaması bir siqnal ola bilər. Lakin iş orasındadır ki, müharibənin nəticəsi gözlənilməz oldu bir çoxları üçün. Düşünürdülər ki, ermənilər Azərbaycana qarşı həmlə edərək Azərbaycanın hərbi istəyinin üzərindən xət çəkəcəkdir. Lakin 44 günlük müharibədə biz ermənilərin illərdir ki, 1990-cı illərin əvvəllərində işğal etdikləri və vaxt sərf etdikləri Qarabağ torpaqlarını cəmi 44 gün ərzində biz işğaldan azad edərək bütün dünyaya öz sözümüzü dedik və Azərbaycan təbii ki, beləcə tarix yazaraq Qarabağ aldı və eyni zamanda 1828-ci ildən 2020-ci ilə qədər regionda davam edən və Azərbaycanın əleyhinə olan geosiyasi bir konfigurasiyanı darmadağın etdi, məhv etdi. Hazırda Ermənistanda müəyyən qüvvələr, xüsusən də Qarabağ klanı Azərbaycandan revanş almaq istəyir. Paşinyanın tərəfdarı olan yerli ermənilər isə əksinə Qarabağ məsələsindən beziblər. Məhz bunun nəticəsidir ki, müharibədə məğlub olmuş ölkə liderinə qarşı bugün meydanlara daha az insan çıxır. Bütün bunlar bir də onu göstərir ki, bugün Ermənistan daxilində erməni kilsəsindən, Robert Kaçaryanlardan, Sesar Kisyanlardan ciddi şəkildə beziblər. Lakin etiraf etməliyik ki, erməni xalqını zəhərləmək elə də çətin bir məsələ deyil. Buna görə də onların əhvalındakı revanşiz meyillər daha da genişlənə bilər. Onların Azərbaycana və Türkiyəyə qarşı aqressiyasını, hətta işğal altında torpaqlarımız olarkən belə görürdük. Erməni tərəfi bu 30 il ərzində bizə qarşı çox böyük kinlə, bizə qarşı çox sərt ritorikalardan istifadə edirdi. Artıq bütün bunlar olmayacaq. Biz dünya ermənilərinə kifayət qədər ciddi şəkildə zərbə indirdik. Lakin müəyyən qruplar var. Biz bunu bu günlərdə də görməkdəyik. Dağlıq Qarabağın müəyyən hissələrində, məhz onların təxribatı nəticəsində Azərbaycan əskərlərinə hücum baş verir. Onların təxribatı nəticəsində kimlərsə üç tərəfli bəyanatı pozmaq istəyirlər. Lakin prezident də demiş kimi, onlar çox ehtiyatlı olmalıdırlar. Onlar başa düşməlidirlər ki, bu dəfə Azərbaycan əskərinin əlindən onları heç kim xilas edə bilməyəcəkdi və bu dəfə bizim zərbəmiz kifayət qədər kəsərli, belə deyək, o istiqamətdə olacaq ki, artıq təbii ki, biz Dağlıq Qarabağ hüdudlarını aşacaq. Ermənistan Azərbaycana, o cümlədən region ölkələrinə qarşı ərazi iddialarına görə təcrid vəziyyətinə düşüb. Neft-qaz kəmərləri, nəqliyyat yolları, telekommunikasiya xətləri, elektroenergetika layihələri Ermənistandan yan keçib. Qarşıdakı illərdə Azərbaycan və Ermənistan Türk arasında, ümumiyyətlə regionda bütün kommunikasiyalar bərpa edilməli, yeni layihələrin əsası qoyulmalı və münaqişələrdən uzaq artıq regionda sabitliyə xeyir verəcək bir adımlar atılmalıdır. Əgər təbii ki, erməni tərəfi bu adımları atmayarsa, əgər erməni tərəfi Dağlıq Qarabağla bağlı, Qarabağ gələcəyi ilə bağlı yenə xəyallar quraraq, müxtəlif spektrdə olan dialoqları pozmaqda çalışarsa, biz o zaman Ermənistana hardan və nə vaxt zərbə edəcəyini, endiriləcəyini çox yaxşı bilirik. Və bugündən sonra da revanşist qüvvələrin müxtəlif, belə deyək, erməni hərbi birliklərini mübarizəyə dəvət etməsi yalnız və yalnız həmin erməni hərbi birliklərin fəlakəti ilə nəticələnəcək.
Uzun illər işğal altında olan torpaqları 44 günlük vətən müharibəsi ilə azad edən Azərbaycan əskəri və Müzəffər Ali Başkomandan gücünü yalnız Ermənistana yox, dünyaya da nümayiş etdirdi. Prezident bundan sonra da hər bir erməni təxribatının sərt cavabının olacağını qeyd etdi. Təhqir etməyə çalışsa belə, elə dərsini alacaq ki, elə dərsini alacaq ki, o 44 günlük müharibə yalan olacaq onun qabağında.